Qəndov yalama avtomobil yolunda 3 nəfərin yaralanması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Yolun Şabran rayonu Şahnəzərli kəndi ərazisindən keçən hissəsində qeydə alınan hadisə zamanı Mercedes markalı yük maşını eyni markadan olan minik avtomobili ilə toqquşub. Qəza nəticəsində minik maşınında olan Şabranın Aygünlü kənd sakinləri Həmidov Anar Aydınoğlu, Quliyev Məcnun Teyyuboğlu və Quliyev Sadiq Hacıbaba oğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar dərhal Şabran rayon mərkəzi xəstəxanasına gətirilib və onlara müvafiq tibbi yardım göstərilib. Xəstəxanadan bildiriblər ki, yaralılardan sürücü Anar Həmidov kəllə beyin travması aldığından vəziyyəti ağır qiymətləndirilir. Digər iki yaralının xəsarətləri isə nisbətən yüngüldür. Faktla bağlı araşdırma aparılır. Xanım Nağıyeva, İlham Sifli, Hümbət Məmmədov, Azərtac, Şabran.